yemeği yok. Eğer mesle olmasa 5. gün gelseydi gelip yiyip içerdik. Ha. Seherden işlem yok, başka öyle bir işim yoktu. Bir iki tane talebe gelmeli, imtihan götürmeliyim cuya. Ha. Birazdan çekilişim var. Ha. Ben gagan bulduz diye sen neden düşünsen? Televinya'dan gelmediler, interview vermeliyim. İnterview yok, ben ha, interview. Fergi nerede? Ben bir koza kişi geldim. 70 yaşı var. Diğer ipoteka götürmezsen. Diğer maksakal bu 70 yaşında ne yenirsen ipotekan. Diğer ölüp gedenden sonra nevelerime zulüm eylemek istedim. Ha. Ha de baba var nevesinden miras koyup gelir. Zberkin iş kazat koyup gelir bu da böyle ha. Neyse onda akşam... bir dakika. Gelirler. Ha yakışık. Ha. Akşam onda işten çıkanda zengi ilerim. Sağ ol. Gel görüm kimdir orada. Selam Melek. Selam Nene. Hoş gelmişsiniz. Buyurun eyleşin. Bu otak olacağı değil mi hemşire? Yok bundan da iyi ki olacak. Oturun görüm hele bir imtihan sorusu sual elemeliyiz. Biz görey ne var ne yok. Bilinizi yoklamalıyam ben yoksa gelen kimi otak. Azerbaycan'da neçe bank var? Azerbaycan'da 40 bank var. Neçe? Ben sizi başa düştüm. Bir. Bir bank. O da hansıydı? O da ben işleyen bank olacak. Ay sağ ol. Kesinlik ondan da daha geliz suallara. Bakı'dan Londra'na pullar... Bakı'dan Londra'na pullar nece privoda olunur? Nece privoda olunur? From to London, Baku. Düzeledim. Demedim, tercüme ile perivot. Perivot Azerbaycan'ın tercümesi de. Ha, yaxşı. Dünyanın hansı yerinde istiyerdiniz ki bizim bankın filialı olsun? İstiyerdim ki Almanya'da olsun. Niye? Bilirsiniz Almanlar məsuliyyətlidirlər. Götürdükləri krediti vaxtı vaxtında ödüyürlər. Özü de Almanya'da bilirsiniz kredit maşına illik 3%'dir. Vot koyulmayan suala cevap vermek lazım değil. İnformasiya için değil. Lazım değil burada cemaat ayırtmak ki orada neçə yerli maşını götürün de faiz ya burada lazım değil. Yo, bilirim şeyden. Ona göre. Yaxşı biraz gelişleştirmek istedim. Böyle bir sual. Binar seçim modelleri hakkında veya neoklasik iqtisadiyyat hakkında ya daha doğrusu mikromaliyyeleştirmenin devalivasiya necə təsir etdiyi barədə bu barədə nə deyə bilərsiniz? Siz öz dediyinizə inanırsınız. Mən sual verdim. Mən ağzımda bir şey söyleyeyim. Heç mi? Sizin bankın təhkikçisi Əlövsət müəllimin qaynatası mənim qaynatamın xalası oğludur. Əşi, səni Allah saxlasın. Bunu səhərdən gəlmirsən, bilmem ben. Kim bəs belə-belə? Hoş gəlmirsən. Çox sağ olun, gətirmiş. Çox sağ olun. Gəl otur burada. Ya nə şey çəkir? Xahiş edirəm, gəl otur burada. Deməli bu otağı verəcəksiniz də mənə, hə? Əşi, bundan da qəşəngin. Bundan da qəşəngin. Allah öyrətsin. Mən də qəliz suallar verirəm. Amma indi mən sənə daha gəliz suallar verəcəm. Kamera var otaqda. Diqqət olun, çox qəliz sualdır. Azərbaycanın milli valyutası. Çox gəliz sual. Manat. Manat. Bəs Rusiyanın? Rubl. Əşi, əşi, sən dahisən. Doğrudan. Sənin yerin New York birjası. Sənin yerin Beynəlxalq Valyuta Fondunun baş ofisidir, qardaş. Sən, axı, sadəcə olaraq bir sual vermək istəyirəm. Niyə məhz bizim bank? Hə? Bizim bank niyə seçmişsin? Yəqin imizə görə. Nə bilmi? Yox, onda perspektivə görə. Yox. Yox, bəs nəyə görə? Metro yaxındır ona görə. Ha, siz metro ilə gəlir-gəlir, sizə həm bir şey... Yox, metro yaxındır, onu görəm. Ha, yox. Nəsə cavab verməliyim. Siz xalqı fikirləşirsiniz ki, onlar bizim banka rahat gəlib gelsinlər. Bəli. Lap yaxşı, lap yaxşı. Nə problemimiz var? Güya mən oturmuşam da otağımda, siz gəlir. Hə, məşq edirsiniz. Problem yoxdur, sadəcə olaraq mən indi sizə bir neçə məsləhətlər verməliyəm. Buyurun. Hansını ki, heç bir, belə deyək də, banklarda, heç bir institutlarda, heç bir texnikumlarda ödəmirlər.
Məsələn, sabah bir xanım gəldi kredit götürməyə. Mini yubka, botoks, silikon filan peşmikan. Bu xanıma pul verməlisiniz yoxsa yox? Ona canım da qurban. Yox, yox. O işdən sonra, onu başa düşdüm. Mən iş vaxtı girəm, gəlib kredit götürməyə. Verirsiniz kredit yoxsa yox? Kredit verim, sonra qorxuram ki, onun kreditini mən ödəyəcəm. Əksinə, helələrinə kredit vermək lazımdır. Niyə? Niyə? Çünki helələrinin gəliri stabil olur. Ah, bildim kimdən deyirsiniz. Vaxtı-vaxtında gətirib pullarını ödəyəcəklər. Lof ya. Mollalara kredit vermək lazımdır yoxsa yox? Günahdır. Əhsən. Profesorlara? İki qat günahdır. Yox, günah deyil. Sadəcə olaraq mən görməmişəm ki, hansısa bir profesor quru maaşla gətirib kredit ödəsin. Və sonda çoban vermək. Olar kredit çobana yoxsa yox? Çoban yazı yazmağa bilmir. Krediti haradan? Əşi, yazı yazmağa nə edir? Pul saya bilir ki. Vermək olar. Lazımdır. Lazımdır. Biraz geciktirəcək, amma buna görə heç bir şikayət zada eləmək lazım deyil. Sadəcə olaraq, birazdan, bir, iki, üç aydan sonra qoyunları Qurban bayramında satıb, gətirib pul qaytaracaq. Taş döbirə. Bildiyiniz bu qədər. Və əsas... Axşam neyini yək? Axşam... Hansı kebab xanaya gedək? Elə axşam haqqında danışmaq istəyirəm sizə. Deməli, bankir özünü məclisdə necə aparmalıdır? Və xüsusən də hansı mahnını oynaya bilər? Bax, belə bir şey deyim də sizə. Mən görmüşəm, bir bankir var, belə oluyur. Amma bu da öyle. Bilirsiniz, bankirdə bir aksesuar var. Aksesuar var. O olmalıdır ki, necə deyim sizə? Nə, nə? Yaxşı, o mahnını istəyirəm, özünüz tapasınız da. Hansı? Yaxşı, birini də görmüşəm, o da belə oynuyur. Bu da yaxşıdır, amma o deyil. O deyil, o deyil. Hə, birini də görmüşəm. Bunu qətiyyən oynamaq lazım deyil. Dəqiq. Çox xahiş edirəm. Bilirsiniz, gənə deyirəm də, bankirdə bir aksesuar olur ki, o başda yerləşir, başda. Ən başda bir aksesuar var. Saat Konstantin Vaşiryondan, kostüm Brioni, qalstuk Zegna, köynək Loro Piano, ayaqqabı Stefano Ricci, telefon Berto, maşındakı Range Rover avtobiografi. Bax, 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 bunların hamısını əldə eləmək üçün o aksesuar olmalı, o başda yerləşir, lap başda olur o, lap başda. Şapka! Səni Allah saxlasın. Əla, təbrik edirəm, artıq işə başlaya bilərsiniz. Gedə bilərsiniz. Buyur, sizin kabinet oturaq. Sağ olun. Katibə olacaq da. Katibə, katibə, katibə. Katibə belə olacaq. Çəkiliş qrupası gəlib, göndər gəlsinlər. Əşi, bəs mənə niyə xəbər eləmədilər ki, siz gəlmişsiniz, xoş gəlmişsiniz, səfa gətirmişsiniz, həmişə siz gələsiniz. Çox sağ olun. Gəlişinizlə bizim banka, bu darıxdırıcı banka şərəf verdiniz. Çox sağ olun. Buyurun, keçin. Çəkir deyin. Buyurun, əyləşin. Çox sağ olun. Danışdığımız kimi gəldik sizdən müsahibə alaq. Demişsiniz ki, sizdə maraqlı, reytingli informasiya var. Bu, banklarla bağlı. Bəli. Buyurun. Buyurun. Sənlə bağışlayın, adam canlı görəndə başqa şeydir. Adam heç belə ağlına gətirmir. Deməli, bizim bank bu yaxınlarda bir kampaniya başlayır. Bircə dəqiqə, başa düşmədim.
Siz öz bankınızı reklam eləmək istəyirsiniz? Mənə reytingli bir şey lazımdır. Bilsəydim elə belə şey də heç gəlməz. Yo, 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 bir dəqiqə. Elə belə şey deyil axı. Qeyri-adi bir kampaniyadır. Bu hələ Azərbaycanda heç bir yerdə tətbiq olunmayan bir kampaniyadır. Kampaniyanın adı nə olsa yaxşıdır. Nə? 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 Qaynana. Bunun neyi reytinglidir? Aa, siz nə danışırsınız? İstənilən şəxs Bəli. Gəlib qaynanasının evini girov qoyub, istədiyi məbləğdə kredit götürə bilər. Hə. Sonra da yazıq qaytara bilmir. Siz də qaynanasının evini əlindən alırsınız. Sağ ol. Nə sağ ol? Sonra da yazıq qalır çöllərdə, gedir zaurun verilişinə. Bu neyi sağ ol oldu? Əşi, zaur kimdir, elciz kimdir, mətanət kimdir. Elə ki, qaynananın əlindən evi alırlar. Qaynana veşlərini götürür, birbaşa kürəkən gedir. Bir ay ərzində onun keçəl başını elə dıq edir ki, elə dıq edir ki, kürəkən götürür pulları, qaça-qaça gəlir ki, qurban olum. Bu sizin pulunuz, qaytarın mənim ev. Ay Allah. Qaynanamı evinə. Ay qardaş. Pisdir. Bu sizə maraqlıdır. Sizə maraqlı. Maraqlı sujet lazımdır. Bilirsən niyə? Yox. Verilişin reyting qalsın. Bir də mənim maaşım qalsın. Mən maaşı işləyirəm, e? Mən reyting aparmasam, mənim maaşım olan... Sakin! Sizin teatrdan deyil bu? Nə teatr? Kəsər ava! Ha, Ramiz Novruzov, aktör. Nə Ramiz Novruzov? Nə deyil? Gəl ata, hə! Qardaş! Tez elə o faşistə oxşayan kastını verdilər. 50 min kastadan sahib gətirsin. Tez elə! Bir dəqiqə başa dönüm, bir dəqiqə. Doğrudan sizinlə deyil. Deyirəm, mənlə deyil, mən tək gəlməmişəm. Qardaşım, bir dəqiqə deyil. Ya, Adinoki Wong. Wong nədir, sən qoşana oxşayırsan. Bax, ben yoldum. Dört sözünü gündə bir gəl, bir dəqiqə. Başına dönüm. Bax, hər yer kamera. Qaçarsan, deyəm. Gəl, möhtərəm qonağımız gəlir. Bu tərəfi elə. Ara mən qonaqlığa gəlməmişəm, tez elə. Bu tərəfi elə. Yox, deyirəm möhtərəm qonağımız gəlib çəkilik gedir. Özdə burdan oğradığımın qəpiyini xərcləyə bilməz. Gəl belə edir. Gəl. Bu saat mən sənə biraz pul verim. Çıx get, heç polisiz də demirəm. Ala tez elə sən gələn arasa beynimi. Bir deyirəm. Hə. Deyirəm. Hə. Nə deyirsən, nə isən? Nə deyirsən sən? Bu kimdir? Yox, e. Sus da. Bir dayan da. Deyirəm ki, pulu verməsən nə edəcəksiz? Nə edəcəksiz? Hə. Başın kəsəcəm. Başın kəsəcəksən? Həli. Uy, da, sənə min şükür, yarəb. Bankir, bana bu deyirəm ki, sənin başını bax, utanıram qabağında belə kəsirlər. Mən də çəkib apa verəm, efirə. Amma manyaksansan. Reyting daxır, maaş artır, sponsor da artır. Kəs, qadın olarım. Yox, yox, manyaqdır ki bu. Kəs, mənə reyting lazım, mənə maaş lazım. Başır, kəs. Kəsə. Ay, yum da. Kəsə. Hadisələri tələstirdi, de gözlə. Qardaşım. Həm işim gücüm var. Tez elə sən gələ! Diyan da sən gəzirəm, bir dəqiqə də. Qoy, qardaşım, başıma dönüm. O, sən gördüyün amerikanski kinolarda diye, o girirlər banka, Semleç, Napol, Et Agrableni, zat. Bura Azərbaycan diye, burada nə kino çəkə bilirlər, nə kinodakini həyata keçirdə bilirlər. Gəl belə eləyək. Bu saat katibiyə zəng edirəm. Qəşən kəkotlu çay. Otururuq insansan da, dərdləşirik, mən də sənə cib xərcliyi verirəm, yallah, çıx get dədə. Ala, bu saat sən ətimi doğrayıb kəkotuya qoyub kebab edəcəm, ha, sən. Elə qozadı öyrəm aslında. Mənə cib xərcliyi yox, ala. Mənə cib xərcliyi lazımdır, 50 min. Tözləsən gələ. Qardaş. Aa, sən nə deyirsən, qardaş, yox bey. Yana, sözümü deyil də, bax. Sən vidindən, belə boyundan, kürəyindən, o, sufatından... Sufatım göstərir. Görürəm ki, hə. Biraz bığlarım çıxır, qotkadan bir. Görürəm ki, belə sözümü... Katibəmin kartonkası deyir. Qoy sözümü deyim də. Güclə çıxartmışam əyilini. Belə uğru ola. Hə. O, sufatından görünür ki, sən sözü bütün kişisən. Özə dediyi eləyəsən, kəs. Kəs da. Mən qana batırmaq istəyirəm, deyəndə, ana sən gələ çıx, 50 min kəsirsin, ana da, kəsirsin bizim başımı ya. Qardaşım, başıma dönüm, bura hər yer kameradır, bura cəhənnəm, çıxdım bayraq, bütün şəhər kameranın içində. Bir saatin içində səni hop-stop eləyirlər, pulu əlindən alırlar, özümü basırlar içəri, arvat şuada qalır, söylə yetim, bu sənə lazım deyil. Ala, mən hər şeyi fikirləşmişəm, götür zəng elə, tez elə. Akşi, deyəndə. Sən də kişiliyin çatmasın, çatsın, zəng eləmə. Ya, yaxşı eləmirəm. Zəng eləmə, görüb doğrudan kəsir maşını. Deyən da hələ bir. Qardaşım, bilirsən, gözümə soğalam içəri. Kəsə mən gözümə soğalam. Hə,
Ha, mən hər şeyi yaxşı hesablamışam. Tez elə zəng elə. Yaxşı da eləyirəm də. İmkan versən, heç səndən gözləməzdim. Heç səndən gözləməzdim. Yaxşı da bir dəqiqə də. Mənə də maaş lazımdır. Tez. Oradan tez elə 50 min götür bura. Yox, 60 elə yaz 50. Ha. Tez srosu gətir. Başımı kəsirlər burada, yazmayac yerə. Korporativ vəsinin qadan silərsən. Davay tez elə. Qardaşım, heçəm yaxşı fikirləşəsən. Nəyi? Heçəm lazım deyil bu. Amma tez elə pul gəlsin, baxaram. Hə, mən sizin hamımızdan ağıllıyam, eşidirsiniz? Hə, hə. Deyirəm... Anda sən sus da, sən sus, sən çək. Kəs qardaş, kəs, amma yavaş-yavaş. Sən də qrupunu çək. Qurbanlıq bayramı qutarı bey, kesinlər, mən qoyun dolarım. Sən başına dönərəm. Sən mənim qardaşımsan. Mən tək gəlmişəm, sən mən nəyim? Bir dəni yanda, sən mənim qardaşımsan, gör nə deyirəm də. Sən bunun, bu bankinin başını elə kəsirsən ki, elə kəsirsən ki, belə qan, belə... Elə axır, axır, belə fıskırır belə bu kamerə. Uy da, mənim də maaşım qalxır, rentikdə bu çarx fələk olur, başa düşdüm. Deməli, amma mən ağlayacağım. Sən mənə fikir vermə. Ağlamağımı da sənə göstərirəm. Qorxmaya işində ol. Yaxşı, bax indi. Ay, anna! Ay, anna! Həsən çəkdir. Həsən, burcu bax. Yalandan deyirəm də. Kəsməyim. Gəl bura. Gəl bura, məndən başla, tez elə. Kəsmə, ya sən qulaq asma, öz özünə. Əziz tamaşaçılar, bizim çəkiliş qrupu bir dəhşətin şahidi olub. Bankir oğruya pul söz verib aldatdığına görə bankirin başını kəsirlər. Bəli, bəli, bəli. Haçan olur. Oğru bankirin başını kəsir. Kəs, qardaş! Gini yərlə! Melikələpmə! Oğru, mən... Rəbisim o, haca. Gələm, mən tamaşa oynamaya gələcəm. Çək, mən də... Hə, dol da, lafı! Dol da, lafı! Sen gətirir də, nə istəsən məndə? Gətir də pulu! Hə, babamın kalqotkasını çıxartmışdı. Sənin hünərin var, bir də işə kalqotka ilə gəlsən. Gəldi. Qoy bura. Yemə bura da bulur. Qoy bura. Yeri. Bax, burdan 100 manat əski olsa, sən başı qovisədən oynaşaram. Ux, nə deyirəm, 100 manat əski olu o puldan. Hə, manyaqsınızın, pul burda siz bilə sayın da. Bunu götür də burdan, mən sənə daha neynirəm ki. Ola, gir içəri. Tez elə. Yox, ey. Mənə bax. Ha, ala tuşkancı qoxşuysan. Ayban ki. Avadın mən gəyən yerə çatdı. Eşidirsən. Sonra oradan mənə zəng edirsən. Sayarsan ha, eşidirdim. Ay, kalqotka baş. Yox, mənə bax. Bax, qardaş, sən mənə kişi kimi söz vermişsən ha. O yetimlə mən yetimi, bax, çörəksiz qoymayam. Mənə maaş lazımdır. Rentik olmasa bir köpü də vermirlər. Xahiş eləm sənə. Kəs də, bəs bayaqdan gözləyirəm, onun başı kəsirdi. Bəs nə oldu? Bir kuranlıq bayaqdan səni söndürəm. Elə də. Aslan da. Zilotu yiyib el. Hə, nə oldu? Düzdür. 60 mindir. Hə, 10 mindir qatda qoyacaq. Ha, o mənim idi, onu mənim idi. Var. Hə? Şo, kağızı da götürdüm. Öpürəm, gözlə. Gözlə gələcəm. Hə? Davay. Gəlin. Ağla, ağla, bu nə idi, ağla? Uff, uff. Heç nə başa düşmədim. Sən üz... Pulu götürmək... Zəng elə polisə gəlsin, mən aparsın. Niyə? Bilsən, qardaş. Aaa, çiğinlərimdən yük töküldü. Bilsən, brat. Sizin yaxınlıqda bank var, ha? Var. Mən oradan kreditə pul götürmüşdüm. Ev aldım. Kreditdə ev də bilirsiniz də, türmə kimi bir şeydir. Təbrik edirəm. 25 il o krediti gərək mənim canım çıxsın, verim. Düz deyil. Düz. Bax, indi mən burdan uğradığım pul var, ha? Var. Onu aparıb ödədim, kreditimi bağladım. Uzağı başı 5-6 il iş verəcəklər mənə. Fiso, zato 25 il kef eləyəcəm. Amma məndən ağıllı adam var. Anam sənə. Getdi. Get. Hələlik. Get, get. Çağır ha polisi, gözləyirəm. Aa, bravo. Mənə bax, bəs sən bankinin başını kəsəcəydin. Mən reyting, maaş. Ha, bu matişkən hərəkətini gördüm. Adını kişi qoydu, bundan kişi olar ki, sənin kişi başı var. Mənə bax. Aa, bura gəl, banki. Şalvarımı dəyişim, dəyərim. Sonra dəyişərsən, bura gəl. Bura gəl. İşin var sənə. Mənə ne iş? Gedək. Bunların hamısı manyaqdır. Gedək, gedək. Gedək kasıya. Oğru yaxşı ideya verdi ya.
yaxşı fikirdir. Gedək kasıya, bir 50 min də mənə ver, mənim də bu ipotekadan canım qutarsın. Biri sən bankir, nə vecimədi orada, türmədə rezonans verilişin şəxsən mən mehriban aparacaq. Getdi mi? Sarımsan mıydı sən?